Kenan. Bəstəkar müəllim işlədiyi dövrdə bir sıra əsərlər yazmışdı. O əsərlər hansılar idi? Bəllidən artıq mahnı və başqa janrlarda əsərlər yazmışdı. Bunlar Məşəd Tarif, Qızıl Cüz, Qız və Ölüm, Mandarin Səkimi mahnılar, Mariki mahnılar, 5 simfoniya, bir neçə uvertüra, simli kvartetlər və teatr üçün musiqi əsərləri yazmışdır. Aferin. Murat. Bəstəkarın o mahnı məcmuaları vardı. O haqqında resən məlumat ver. Şubertin bu dövrlərdə yazdığı məşhur mahnı məcmuaların qeyd etmək lazımdır. Bunlar Möllerin sözlərinə yazdığı Gözəl Dəyirmançı Qız, Qırç Yolu məcmualarıdır. Şubertin əsərlərinin əksəriyyəti bəstəkarın sağlığında səslənməmiş və çap edilməmişdir. Şubertin 8-ci simfoniyası vəfatından 10 il sonra, 7-ci bitməmiş simfoniyası isə 42 il sonra səslənmişdir. Esmira. Bəlməmə. Biz romantizm deyirik. Bax, romantizm nə deməkdir? Onu izah eləyə bilərsən? Romantizm 18-ci əsrin sonu 19-cu əsrin əvvəllərində Qərbi Avropa ölkələrində meydana çıxmış cərəyandır. Bu cərəyan öz ifadəsini ilk əvvəl ədəbiyyatda təsvir, incəsənətdə və musiqidə tapmışdır. Musiqidə romantizmin ilk ifadəsi Franz Schubert olmuşdur. Fortepiano üçün bəstəkar ilk dəfə olaraq Exprompt və musiqi alanı bəstələmişdir. Aferin. Murat. Bəstəkarın əsas əsərləri hansılar idi? Onları qeyd elə. 600-dən çox mahnılar, 9 simfoniyası, orkestr üçün uverturası, fortepiano üçün 22 sanata, mahnı məcmuaları və fortepiano üçün ayrı-ayrı rəqslər, 8 ekspromt, 6 musiqi anı, 4 əllə fortepiano üçün mazar divertimenti, müxtəlif tərkibli ansamblar üçün kvartet və bir neçə operaların müəllifidir. Aferin uşaqlar.